Amerika Birləşmiş Ştatları qlobal iqtisadiyyatda yürütdüyü siyasətlə sadəcə öz ayaqlarına atəş açır. Orduz xəbər verir ki, bunu Avrasiya iqtisadi forumunun plenar iclasında çıxış edən Rusiya prezidenti Vladimir Putin bildirib. Onun sözlərinə görə, beynəlxalq aləmdə əksəriyyət Rusiya Federasiyasının dünyada iqtisadi münasibətlərin daha ədalətli arxitekturasının qurulmasına yanaşmaları ilə razılaşır. Putin qeyd edib ki, Rusiya iqtisadiyyat üçün çökdürücü ssenarilərin reallaşmayacağı açıq aydındır. Rusiya bütün ölkələrlə əməkdaşlığa həmişə məsuliyyətlə və vicdanla yanaşır. Müqavilələri tam yerinə yetirir. Rusiya beynəlxalq maliyyə sayəsində nəinki uyğunlaşmağı, həm də dəyişiklər prosesində liderlərdən birinə çevrilməyi bacarır. Qlobal iqtisadiyyat yalnız mərkəzləşdirilmiş beynəlxalq maliyyə sisteminin formalaşmasından faydalanacaq deyə Rusiya lideri vurğulayıb.